Dekabrın 8-də Azərbaycan cərrahlıq sənətinin ən görkəmli nümayəndələrindən və ölkəmizdə ürək-damar cərrahiyəsinin əsasını qoyanlardan biri professor Bəhram Aşirovun 80 illik yubileyinə həsr olunmuş elmi konfrans keçirilib. Tədbir iştirakçılarının universitetin rektoru professor Qərarəgaraybəlinin adından salamlayan Azərbaycan Tibb Universitetinin elmi işlər üzrə prorektoru professor Rauf bəylarov bildirib ki, mərhum professor Bəhram Aşirov cərrahiyyədə az invazivlik və anatomiklik prinsiplərini hər zaman gözləyən və tələbələrini bu prinsipləri əməl etməyi tövsiyədən nadir cərrahlardan olub. Ümumi cərrahlıq kafedrasına müdir təyin olduğu gündən orda cərrahiyanın inkişafına güclü təkan verib. Klinikada antiseptika və aseptika sahəsində bir sıra köklü dəyişikliklər aparıb və ölkədə ilk dəfə olaraq elektrokoagulyatoru klinikada tətbiq edib.